Anoxların təsdiqi ilə əlaqədə çəkilişlər aparılmışdır. Sağ hissədə isə hal-hazırda partlayış və küçülata düşəndir. Görsəndir və burada 3 dəqiqə ərzində gördüyünüz kimi tor sistemi yadımdadır. Qarajın içində. Elədir ki, var cənab prezident. Və burada onların bir çox raket komplekslərini, S-300 sistemlərini, SKAD raket komplekslərini, onlar Qoradiz kənd istiqamətində əks-hücum həmləsi etmək niyyətində olub da, paroqlar tərəfindən 2 saat ərzində onların 14 tankı məhv edilmək. Və bu çəkilişlərdə o tankların məhv edilməsi vardır. Və təqribən 10-12 tankı da düşmən qoyub qaçmışdır. Onların da özləri də bunu itiraf etmək. Elədir ki, var cənab prezident. Bu S-300-ün vurulması idi. Aroqların vurma qabiliyyəti 97% cənabdır. Hər 100 hədəfə. Bu da dağın başıdır. Şükürafaz partası. Cənab prezident, verdiyiniz tapşırmalarınızı. Bəli, cənab prezident. Ən yüksək nöqtədə 2290 Azərbaycan sənədçiləri yerləşmişdir.